Azərbaycan tərəfinə bəlkə də qızıq verməkdən ötürü Azərbaycan əsgərinin işgəncələrə məruz qalmasın bizim ordumuzun gözün qorxutması ilə və burada əziz izləyicilər bir məqam var, bir amil var bunu unutmayın. Azərbaycan ordusunun gözün qırmaqdan ötürü bu təbliğat aparır. Azərbaycan əsgərinin gözü, başı qırmızı, qan su yerinə axır. Nə bilim, təpiklə, ayaqla vurmaq, bütün bunlar hamısı Azərbaycan ordusunun gözünü qırmağa hesablanıb. Dünən Laçında baş verən o təxribatın da kökündə duran səbəblərdən biri Azərbaycan ordusuna qarşı təxribat törədib, Azərbaycan ordusunda bir qorxaq imic formalaşmaq. Və bu gün Ermənistan tərəfi azıb keçərək işgəncələrə məruz qalmış Azərbaycan əsgəri ilə bağlı görüntülər də bəzi mətləblərdən xəbər verir. Bir, Ermənistan mətbuatı yazırdı ki, guya Azərbaycandan azıb gələn və yaxud da ki, Azərbaycandan Ermənistana keçən əsgərlər hardasa kənd sakinləri ilə kart oynayır, dükandan alver edir, supermarketdən alış-veriş edir və indilərdə əsgərimizin görüntüləri yayıldı və işgəncə görüntüləri. Əziz izləyicilər, dəyərli tamaşaçılar, bu Azərbaycan əleyhinə, Azərbaycan-Ermənistan sülh danışıqlarına növbəti vurulan zərbədir. Dünənki verilişdə də mən bu barədə danışdım. Bir daha xatırladıram ki, dünənki 2 gün öncə Laçında Azərbaycan ordusuna qarşı olan təxribatda bir amil də var. Onu diqqətinizə çatdırım ki, həmin gündən demək, həmin gün və bir neçə gün öncə Ermənistan-Azərbaycan nümayəndə heyətinin bir-birinə gizli danışıqlarının sifarişlər göndərildiyi barədə məlumatlar sızıldı. Ordu ilə bağlı həm də bir mesaj idi ki, nəinki mülki insanlar, hətta ordu, Azərbaycan və Ermənistan hərbçiləri bir-birinə yaxınlaşa bilməzlər. Bax, burada da bu mesaj var. O mesaj Rusiyanın da ola bilər, Fransanın da ola bilər, Avropa Birliyində. Yəni, dünən mən bu barədə danışmışam. Əziz izləyicilər, əsas mövzu bu gün Azərbaycanlı əsgərə verilən işgəncə. Azərbaycan əsgərinə Ermənistanın, ermənilərin düşməncəsinə və ondan da o tərəfə keçən bir işgəncə veriblər. Mən o görüntülərə baxmışam, əziz izləyicilər, indi rejissorla danışdım. Çalışaq görək başqa bir görüntülər varsa, mütləq o görüntülər verilməlidir və müqayisə aparılmalıdır ki, Ermənistanın Azərbaycanda olan əsirlərinə hansı formada baxılır? Telefon, lüks otaqlar, həkim. Amma kimsə də durub danışanda linc edirlər. Azərbaycanda bu saat, Azərbaycanda da bir leş ordusu yaradıblar. Linc edirlər həqiqəti danışanları. Budur, sizin Ermənistandan gələn, daha doğrusu erməni əsirlərinin Azərbaycan hökumətinin münasibətinə baxın. Azərbaycan lap əsir düşə bilər. Əsirə elə bir işgəncə verirlər. Azərbaycan əsgəri, bax, İki əsgər neyniyə bilər orada? Əziz izləyicilər, dəyərli tamaşaçılar, çox xahiş edirəm. Bu haqda fikirlərinizi bildirin, yazın, paylaşın. Hər yerdə paylaşın və bir daha xatırladıram ki, aidiyyatı orqanlar bundan istifadə etməlidirlər, həm də ki, dünyaya göstərməlidirlər. O Avropa Birliyi bəyanat verirlər, axmaq-axmaq. O Azərbaycanın əleyhinə danışılan hansı dövlətlər varsa onu burnundan vurmaq lazımdır bu faktlarla. Əsgər sabah bunun başqa bir tərəfi də var. Azərbaycan əsgərinin gözünü qırmaq addımı var. Kim atır? Ermənistan mı atır bu addımı? Rusiya mı atır? İran mı atır? Kim atır? Bəlkə Azərbaycanın özündə də araşdırmaq lazımdır. Burada çox qaranlıq mətləblər var. Necə olur 31-30 metr məsafədə Şahbuzdan əsgər gedir post yoxlamağa. O əsgər post mu yoxlaya bilər? Əsgər kimdir ki post yoxlayır? Post var, postun başçısı var, mavin var, posta cavabdeh olan şəxslər var. Əsgər kimdir ki gedər sıravi əsgər? 2003-cü il təvəllüdlü əsgər, 2002, 2003-cü il təvəllüdlü əsgər post yoxlamağa gedir. Əziz izləyicilər, dəyərli tamaşaçılar, çox xahiş edirəm, bəyənin, paylaşın, fikirlərinizi yazın.
artık Azerbaycan'a karşı bir pis tendensiya başlayıb. Çok pis. Azerbaycan'ı təxribata sürükləyirlər. Əzizlər, indi mövzuya qayıdacağım. Vacib informasiyalar var, vacib xəbərlər var. Hamısı sizin diqqətinizə çatdıracağım. Ve bu günləri əslində biz studiyamızın qonağı var təqdim edim. Sübut Mehdiyev, jurnalist, həm də müharibə iştirakçısıdır.